Ben bizden uzak düştün artık. Seni yeller apardı, ya soyuk eller apardı. Nerme sustu dudaklarda, dile geldi tüfekler. Beni vatan uzaklarda, cephelerde bir asker. Anamızın laylaları, nennilerde bozuldu. Gözledik biz ilkbaharı, İsteğimiz yazıldı. İsteğimiz yazıldı. Sen ey uşağım, sen bizden uzak düştün artık. Biz seni yıllar apardı, ya soyuk eller apardı. Sen ey uşağım, sen bizden uzak düştün artık. Biz seni yıllar apardı, ya soyuk eller apardı. Biz gül destesi görmedik, biz oyuncak ata sesi, ana sesi eşitmedik doyunca. Öz koynuna aldı bizi bu gururlar şehri. Yarı böldük dikenizi, gözledik al seheri. Gözledik al seheri. Sen ey uşaklı, sen bizden uzak düştün artık. Biz seni yıllar apardı, ya soyuk eller apardı. Sen ey uşaklı, sen bizden uzak düştün artık. Biz seni yıllar apardı, ya soyuk eller apardı. Sen ey uşaklı, sen bizden uzak düştün artık. Biz seni yıllar apardı, ya soyuk eller apardı. Sen ey uşaklı, sen bizden uzak düştün artık. Biz seni yıllar apardı, ya soyuk eller apardı. Teşekkür ederim. Sabahınız xeyir olsun uşaqlar. Hoş gəlmisiniz. Hər vaxtınız xeyir. Hoş gəlmisiniz. Hoş gördük. Əla, sizi gördük, yaxşı olduq. Hər zaman yeni verişiniz xeyirli uğurlu olsun. Çox sağ olun. Amma mən biraz bildiyimə görə sizə biraz başınız ağrıyır. Başım ağrımır əslində. Ağrımaq istəyir. Yəni amma niyyəti var. Amma xahiş edirəm. Bizim enerjimiz çox yaxşıdır. Amma cəhərlər getdikcə, yəni veriliş müddətində zöləcək. Zöləcək. Bəli. Və mən... İki mələyim var mənim burada. Qorunçu mələy, doğrudan. Biri qaradır. Bunu düşünməmişdim, amma çox gözəl alındı. Necə fikir edin? Qənətlərinizi çıxardım, şovaya qənətlərinizi çıxardım. Və Palmas qrupu, xoş gəlmişsiniz. Mən istəyərdim, tanış edim dostlarımızla. Solo gitarada Orxan Hüseyin, bas gitarada Rizvan Əliyev, vokalda Röyə Miriyeva, vokal və ritm gitarada Talih Qəhrəmanov, vokal və gitara mənim mələyim Məsud Allahverdiyev və mənim digər mələyim Kaxonda Vüqar İskəndərli. Vüqar İskəndərli, xoş gəlmişsiniz əzizlərim, sabahınız xeyirli olsun. Çox maraqlıdır ki, bax, uşaqlığın mahnısını ifa elədiniz və hamınız da ağ giymişsiniz. Doğrudan mənim məktəb illəri yadıma düşdü, niyəsə, və doğrudan gözəl bir havaya düşdük. Yeri gəlmiş ki, mən hər şey başa düşdüm. Hər kəs ağ-qara giyinib, bir ağ giyinib, bircə qara mələyimiz niyəsə qara giyinib. Yaxşı sualdır. Mən səhər əsəbləşmişdim onun qara geyinməyini. Xahiş edirəm, biraz siz də anlayın mümkünsə. Hə, olar mikrofon. Var mı mikrofonunuz? Yoxdur. Nə ilə bağlı belə fərqlənməyiniz? Fərqlənmək istədiniz? Deyəcək ki, mikrofon qara oldu olacaq. Ona görə mən qarışdım. Bildim ki, amma ağ geyinim. İstədim ki, mən bir dənə qara geyinim. Fərqli görünüm də. Yəni, hamı eyni rəng. Bəs Çingiz ira tutmadı? Yox, əslində... Mən aslında biraz qorxuram Məsuddan, onu çox... Əslində anlaşılmazlıq olmuşdu, bu mənim biraz diqqətsizliyim olmuşdu. Yəni ki, hamı ağ giyinməli idi, amma mən fikrimdə nəsə qara qalmışdı, ona görə
qara qalmışdı. Ona görə qara mələyi o bazını seçdim. Yox, mən belə başa düşürəm, sən Çingizdən də fərqlənmək istədim. Yoxsa həmişə siz ağ geyinib, Çingiz ağ, qara və göy. Məsudan ləqəbi də var, qaranquş. Bir şey soruşmaq istəyirəm. Məsələn, olur da indi, əlbəttə ki, bir qrupsuz, hər kəsin öz fikri olur. Olur ki, hansı bir musiqini yazanda, mahnını yazanda fikir ayrılığı olur. Bildirirsinizmi Çingizə? Razılaşırmı? Hamı götürün mikrofonu, buyurun. Dərdimiz açıldı. Bizim ən böyük problemimizdir, çünki musiqi zövqlərimiz hər ədə başqa-başqadır, istər-istəməz. Mən kağıdım. Təbii ki, fərqli-fərqli fikirlər olanda ideyalar da fərqli olur. Ortaq məxrəcə gəlirik. Təbii ki, çalışırıq ki, bir-birimizi qırmadan, çox qan düşmədən. Çox qan itirmədən. Bir zəhmət olmasın, kimin fikri daha üstün olur? Son qərarı. Gördüyünüz kimi, burada 7-8 nəfərik. Aha. Yəni, bu kiçik sastavdır. Çöldə gözləyənlər də var. Bizdən sonra gələcəklər. 2 nəfər daha hazırda sözən qarşısına gözləyir. Bəli, gördüm, hamısı oradaydı. Sayımızı itirdim, hə, 7 nəfərik. 7 fərqli beyin, ona görə çaxnaşmalar olur musiqi üstündə. Amma Çingiz biraz hörmət eləyin. Mən razılaşıram. Mən tez razılaşıram. Necə oldu? Siz bir Çingizlə bacarmısınız? Amma onun özü də yaxşı bir şeydir. Yəni bir beyin, yəni bir fikir bir insandır. 7 beyin. Yəni təbii ki, fərqli daha maraqlı şeylər ortaya çıxır, daha maraqlı fikirlər ortaya çıxır. Buyurun. Bizim musiqi zövqlərimiz fərqlidir. Məsələn, Orxanda bir də görsən telefondan köhnə mahnılar çıxır. Nə bilim, 80-ci illər, 70-ci illər. Biz Rizvanla ikimiz meyxanaya qulaq asırıq hətta. Yaxşı, bax siz yenini mənə zarafat etsək, meyxanaya qulaq asırıq. Amma yox, ciddi, bax bu da Rizvan telefonuna axtaraq meyxana var. O təbi gəlmədilər. Təbi yoxdur, meyxana, mən təbi gəlmədilər. Deyəm, Rizvan. Bir dənə dover. Çingiz, mən belə başa düşdüm ki, maşallah, inşallah çox istedadlıdır. Hamısı. Fərqli janrlarda da sevindən. Əslində doğrudan elədir. Rizvan hərdən bizi çox təəccübləndir öz zövqünlə. Yəni, Sing Wandra qulasır, sonra ondan sonra bir meyxana gəlir. Həqiqətən, bu necə səhvmi düşür? Yəni, meyxana təbii ki, pis bir şey yoxdur. Yəni, hər kəsin sadəcə olaraq elə kontrast olur ki. Kontrast, cazdan sonra meyxana gəlir, meyxandan sonra caz gəlir. Hamı caz baş qurur və sevə-sevə də dinləyir. Meyxananı da sevə-sevə dinləyir, cazı da. Necə bir keçid qrupsa? Çox maraqlıdır, belə sintez də eləmək olardı, qrupda deyək. Belə getsə, Allah uzaq eləsin. Rizvan özəm də tarzəndir, yəni onu da qeyd edək. Aha, buyurun. Yəni, Rizvan istedadlarını saymaqla bitirəm. Uşaqlar sağ olsunlar. Orxan bəy, siz bəs olurmu fikirlərinizi bildirirsiniz Çingiz bəy? Məndə problem olmuş, çünki mən sevdiyim bütün janrları Çingiz də sevir. Yəni, biz... Bizim zövqümüz birdir. Ona görə də mənim üçün hava xoşdur. Amma onda da olur. Onda da olur. Mənim bir dəfə xoşum gəldi olma telefondakı mahnılarda. Dedim, fleş karta yaz, ver mənə. Mən də qulağa sıram maşında, gedir ikinci, üçüncü, dördüncü, beşinci. Amma meyxana yox idi. Birdən İsmail Yəka çıxır arasına. Doğrudan, birdən yenə də meyxana çıxır nəsə. Birdən nəsə. Yox, meyxana ola bilir. Təcrübləndirməyi sevirlər bir sözlə. Demək, İsmail Yəkayı dinləyir. İsmail Yəka uşaq vaxtı fanatı olmuşam. Uşaq vaxtı. Buradan özünə salam gəlmək. Əlində tatunu göstər, İsmail Yəka. Tatunu göstər əlində. O da var. Yox. Dedim bir də oldu. İsmail Yəkanın mahnısının notlarını. Başı kimin fanatıdır? Buyurun, deyə bilərsiniz. Çingizin fanatı kimdir? Biz ikimiz. Röya, buyurun. Röya-yı səhv edirəm sizə. Bəli, bəli. Məsudla da məndə müəyyən qədər musiqi zövqündə eynidir. Ortaq bizim fanat olduğumuz müğənni Michael Jackson-dır. Xəyallara dal. Özünə arzularım boyda dünya qurur. Evimin təmirə ehtiyacı var. Maddi imkanlarım buna yol vermir. Qız ana kimi reality şovsunu utsam, hətta mebillərimi də təzələyəcəm. Əlimin duzu var deyənlər, əylənərək yarışmağı sevənlər, qız ana kimi reality şovsunda iştirak edərək hər ay 600 manat əldə edə bilərsiniz. Əlaqə üçün 051-671-6221. Özünə bax, əri, ərəbiyə bax. Gəlin bu ifa eləyək, nə olar ki? Buyurun. Aha. Sən mənə müşahidə edin. Bravo! Sağ ol, şəhər. Ha,
bize. Ve Çingiz Bey, ne yenilikleriniz var? Ben bildiğimə görə konsert hazırlığı gibi. Ayın 14-15'i Muğam Mərkəzində konsertiniz olacaq. Bəli, inşallah. Ve adı da Unudulanlar. Unudulmayanlar. Aslında çoxları Unudulmayanlar. Unudulmayanlar. Bir dəqiqə. Konsertiniz olacaq, unudulmayanlar. Bəli. Yəni retro mahnılar, bəstəkar mahnılar müraciət edəmsiniz. Xalq mahnıları, bəli. Biraz xahiş edirəm, istəyirəm ki, daha ətraflı danışasınız. Sevə-sevə danışacağım, çünki bizim artıq 3 aydan sonra bu layihədən başqa bir gördüyümüz iş yoxdur. Həqiqətən bir dənə yemək yeməyə vaxtımız olur demək olar ki. Bütün gün bir yerdəsiniz. Bütün gün bir yerdə, təsəvvür edin. Artıq bezmişik bir-birimizdən. Yəni hamı gözləyir ki, bitsin artıq bu işgəncə. Yəni immun sistem belə çöküb bir-birimizə qarşı, yəni o dərəcədə. Amma həqiqətən çox çox ciddi gərgin məşqlər gedir. Amma buna baxmayaraq. Çox əylənirik məşqlərdə. Yo, mən görürəm, hiss edirəm, maşallah. O bizim şablon frazadır, amma buna baxmayaraq. Konsertimiz çox qeyri-adi olmalıdır. Çünki burada bayaq Talih qeyd elədi ki, 7 başqa-başqa fikirlərdə olan insanlar var. Hər kəs öz qatıxısını əlavə eləyir və nəticədə gözəl musiqilər ərsəyə gəlir. Deməli, iki hissədən ibarət olacaq konsert. Birinci hissədə xalq mahnıları olacaq, ikinci hissədə isə retro mahnılar, yəni 60-70-80-ci illə olan mahnılar, bəstəkar mahnıları. Bütün mahnıları öz üsulumuzda eləmişik, yeni nəfəs qatmışıq, biraz flamenko elementlər əlavə eləmişik, biraz caz olsun, biraz öz içimizdəki musiqini əlavə eləmişik və nəticədə çox gözəl bir musiqi ərsəyə gəlib. Mən düşünürəm ki, gələn, dinləyən bütün tamaşaçılar böyük zövq alacaqlar. Kimlərin mahnılarıdır? Məsələn, tanıdığımız, sevdiyimiz mahnılar hansılardır retro? Çox mahnıları var. Oktay Ağayevdən var, retro hissədə. Canlı Karifeylərdən var, Flora Kərimovadan var, Tofiq Quliyevdən var. Yəni, çox bəstəkarlar, çox müğənnilər, Yalçın Rızazadə. Xalq mahnıları. Xalq mahnıları. Elə xalq mahnılarıdır. Mən belə başa düşdüm ki, Çingiz suallar verir, həm də imtihan edir özü. Qrup yoldaşları. Qrup yoldaşları deyirəm. Yaralayan mahnısı kim mahnısı idi? Yaralayan deyəmi? O bəstəkarı. Bəli. Çingiz, bəs bu mahnıları seçəndə kimləsə məsləhətləşirsin, yox öz fikrini? Təbii ki, Röyanın çox böyük əməyi var bu işdə. Röya maşallah, bizim mahnıları demək olar ki, hamısını əzbərə bilir, Azərbaycan mahnılarını. Mən də həmişə repertuarımda, yəni yeni ulduzdan sonram daima Azərbaycan mahnılarına, elə mənim ilk dəfə tanındığım, duyduğum mahnısı da, demək olar ki, xalq mahnısı idi. Onsa bəstəkardır? Xalq mahnısı, düzdür. Yəni, mənim də içimdə həmişə Azərbaycan mahnılarına bir sevgi, sevda olub. Və necə sevda? Bunlar həmişə dəyişmişim. Yəni, gitar üçün aranjman eləmişəm. Daima bu sevdə olub. Amma təbii ki, Rüyanın bildiyi mahnı, elə mahnı var ki, biz onları bilmirdik. Çingiz, bu duyduyu deyirsiniz də, səhv eləmirəmsə, davam edəcək. Mən onu tanımıram. Zəhmət olsun, bir ses verin, baxaq görək. Ay, necə? Saçımı da ət kəsən başına. Çingiz, neçə il keçib? 67 il oldu deyək. Yox, 09-67. Biz məsələn seçim turlarına 1 getmişdik. Aha, bir tur getmişdik. Siz seçilmədiniz? Mən ikinci turda kəsildim onda. İkinci turda birisin oldu. Mənim tapşırığım nəticəsində. Siz də gitara ilə idiniz? Yox, mən gitara bacarmırdım onda. Hə, bacarmırdı, soru. Aha. Yox, onu bacarmırdım hələ. Deməli, nə oldu? İkinci tura gəldik, məndən əvvəl Çingiz çıxış elədi. Oxudu, yəni həqiqətən də maraqlı bir performans oldu. Oktay Ağayev qayıtdı, dedi ki, sən ümumiyyətlə gələn turlara hoşu gəlmə. Böyle Çingiz özü belə qalıb, biz də qaldıq ki, bəs Oktay Əliyə gedir. Yəni, necə ola bilərdi? Bu istedad əməli başda qeyri-adi bir şey göstərdi, amma buna yox dedilər də. Biraz pauza verəndən sonra Oktay Əliyev deyir ki, sən birbaşa 16-lığa gəlsən, oy da, atdanını dişdi verə. O, canlı şahid olmuşam. Ona görə sevindim, bəs özünə görə məyus olun. Özümə görə yox, yəni ki, bunu artıq mən bir dost olaraq qazanmışdım onsuz da. Biz orada tanış olduq Məsudla. Elə oldu ki, yəni iş birliyimiz də bir yerə gəldi, çıxdı. Birinci onu sənə dəvət edin qrupa. Hə, Məsud Parmaz qrupunun, həqiqətən mən şəkillərə baxıram. O, bizim Jazz Center-də olan konsertə baxıram. Bir dənə Məsud qalıb, başqa musiqi heç biri yoxdur. Yəni, Mehranda heç biri. Mən belə başa düşdürüm ki, siz mahnı ifa eləmişsiniz o seçimdə. Hansı mahnı idi? Aha.
saatlerdir ağladım deli deli. Hani bir umut vardı, bu şehir bize dardı. Yalan mıydı isyanlar, hiç mi doğruluk yoktu? Hatırında mı ya, ah sende hiç, bu ne kadar zor, ah bu ne gidiş. Deliyim deliyim deli divane, seni her gördüğümde olmuyor, bir tanem olmuyor, sensiz yaşanmıyor, olmuyor, bir tanem olmuyor. Sensiz yaşanmıyor. Ex-prom'la görürsün ne kadar güzel oldu. Çingiz dediniz ki o adamı ben tanımıyorum. Biz bu adamı tanıyırsınız. Orada o stresi bana yaşatmayın. Daha ne olur. Stres yaşıyorsunuz. Elbette stres yaşıyorum. Orada gitarın sesi kesilmişti. Bilirim, ben bakmışım oradan da. Ama ne olsun ya, çok güzel çıkmış öyle. Oyda. Ben bakabilmeyeceğim hakikaten. Ben esme tutur bakımda. Başım ağrıyordu, indi dap. Neçe sim kırılmıştı orada? Kırılmadı sim orada. Ve sana başlıyor. Aslında elə dediler ki kırılıb, ama kırılmadı. Yani orada yakınlaştırıp... Sim kırılmanda gitara sesi kesildi. Ha, yani orada tamamıyla ses kesildi. O şunursuz seslenme sistemi var, şunursuz. Aha, o kırıldı. Olan günahıydı. Yakin ki, prosto onlar onu diyebilmezler ki bizim günahımızda. Çünkü bu licenzonlu proyekti. O bağlanma, ses kesildi. Yani yer verişte böyle səhv ola bilməz. Çünkü böyle dünyevi bir verilişdi. Onlar o səhvi boyuna götürə bilməzdilər. Ama kesə bilərdilər sənin çıxışını. Yenidən çıxa bilərdin. Olmur elə. Olmur elə. Mehmet, mən desəydim oradakı məsəl üçün, mən təzədən çıxış eləmək istəyirəm. Ama onunla da dayanacaqdı mənim çıxışım. Dayanacaqdı. Mənim gözüm qalanıb sizinlə yaldı açığı. O 10 saniye ərzində yaşadım mən hər şeyi də. Fikirləşdim ki, bizim bəzi pressa nümayəndələri bilirsiniz də, o xoşçular məsəl üçün yazmaq. Çingiz özünü getdi, yabır elədi. Mən oradan yazdım, Çingiz get, nəyə lazım idi bu qədər xərçdən. Yəni, həqiqətən bu şeylər olacaqdı. Əgər mənim kitaram səsi orada necə ki kəsildi, heç kim dönməsəydi, yəni mən bura qayıtsaydım, mən burada sürəcəkdilər, həqiqətən. Yəni onu düşündürdü sancaq. Hə, mən onu düşündüm ki, yəni mənə lazım idi bu. Amma maşallah, dördü də çöndü. Hə, dördü də çöndü. Özü ikisi beş başa çimədi, nə baş verdi, çevrildilər. Digər də dördü də çevrildi. Köməyiniz üçün çöndülər. Yo, yəni, əvvəldə oxudum axı, eşitdilər yəni ki, ona görə çönüblər. Yəni, səsiniz də gözəldir, əlbəttə ki. Çingiz, davulu keçdi. İnşallah, bundan sonra hara gedirsiniz? Oldu keçdi. İndi hara gedməyə hazırlaşırsınız? Heç vecmə dedim. İndi hara gitmeye hazırlaşırsınız? Ne barədə? Hansı bir festivala? Ha, festival. Bizim böyük məqsədlərimiz var. Mən düşünürəm ki, bizim bu proyekt, Unudulmənə proyekti, ən çox dünyada yaşayan azərbaycanlılar üçün sevindirici bir proyekt olacaq. Nəyə görə? Çünki biz da adətən konsertlərdə olanda, başqa ölkələrdə, biz orada yaşayan azərbaycanların necə musiqiyə susuzladıqlarını görürük. Ha, susadıqlarını görürük. Və dıqlarını görəndən sonra. Həqiqətən. Bax, əsas düşünürəm ki, bizim bu Unudulmayan layihəsi, biz düşünürük başqa ölkələrdə bu layihəni təqdim eləyək başqa ölkələrdə. Yəni, xaricdə yaşayan azərbaycanlılar üçün konsertlər verək. İnşallah. Çünki mənə gəlir ki, bu layihə məsələ həmən o dünya azərbaycanlıları üçündür. Biletlər artıq satışdadır. Biletlər artıq satışdadır. Biletlər başlayır 20 manat, 30 manat, 50 manat, 75 manat və 100 manat nəhayət. Aha. Yəni ki, getmək olar əlbəttə ki, istəyən adam... İstəyən adam təbii ki, gələcək. Nəinki mən düşünürəm ki, palması, Çingizi sevənlər yox. Sırf gitara sevən, canlı musiqi sevən, yəni şərt deyil ki, yəni Çingizi sevmirəm, mən getməyəcəm. Yox, Çingizi sevmirsən, get canlı musiqi dinlə, məsəl üçün deyirəm. Doğrudur. Yəni, bir şey, üzr istəyirəm, vurgulamaq istəyirəm. Bizdə çox böyük problem var bu barədə ki, okey, milli musiqilərimizin əksəriyyəti, bəstəkar musiqilərimizin hamısı demək olar ki, bir neçə kanallarda, YouTube-da yerləşdirilir. Amma hamısı köhnə lentlərdir də, yəni ilk ifa eləyənlərdəndir. Düzdür, var bir neçə dənə, amma o deyil də, yəni bizim elədiyimiz kimi proyekt deyil. Təzəxənlər belə eynisini eləyirlər. Baxsanız, başqa ölkələrə bütün köhnə sevilən musiqiləri hamı öz üslubunda, öz tərzində yenidən ifa eləyir. Məsəl üçün, Pop-Bar Amerikanın, onun çox DJ, hətta təzdən onu qaytardılar DJ üslubunda da.
nəinki bu barədə bizdə məsələn uşaqlar bilirlər də, mahnılar, musiqilərin sözlərini, bəstəkar və müəllifini tapmaq. Bu barədə internet barədə də, sosial şəbəkələrdə də kasadlıq var bizdə. Yəni milli musiqiyə kimsə hansısa müğənni çıxır, oxuyur, eləyir, amma məlumatlandırma kimi, layihə kimi bunun üstünə düşülmür. Əslində bizdə repertuar çox idi. Bizim hətta çox hazırladığımız mahnılar var idi ki, vaxt məhdudluğuna görə onları çıxartdıq məcburiyyət qarşısında qalaraq. Ən gözəllərini seçdik və hazırladıq ki, bu konsertdə eləyə bunu layihə kimi. Çünki mən keçən belə bir sorğu keçirdim Instagramda ki, hansı mahnıları eşitmək istəyərdiniz? Yəni orada elə mahnılar var ki, bizim repertuarda yoxdur açığı. Və biz seçdiyimiz mahnılar o demək deyil ki, biz ən yaxşı mahnıları seçmişik Azərbaycanda. Xeyr. Biz sadəcə olub bizə yaxın, hansı ki dəyişə bilərik, flamenko çalarları əlavə eləyə bilərik, o mahnıları özümüzə götürdük. Yəni bizim zövqümüzə olan mahnıları götürdük. Amma təbii ki biz düşünürük ki bundan da yanaşı, biz doğrudan da elə ən yaxşı mahnıları seçmişik. İnşallah da olacaq. Çingiz bəy, hal-hazırda bir ifa dinləyək mi? Mən bir siz başım ağrıyır. Başınız ağrıyır, yaxşı, burada ifa eləmir, duraq, gedək, duraq, gedək, duraq. Əminiyyətlə. Telli xəzər üstünü bəzər Minarələr incə naxışa bənzər Qədim abidələr məskəni Bakı Dünyanın ən gözəl məkanı Bakı Göz açmışam mən bu şəhərdə Boyatmışam mən bu şəhərdə Canım qanım O məni Bakımı necə sevməyim Göz açmışam mən bu şəhərdə Boyatmışam mən bu şəhərdə Canım qanımdır o məni Bakımı necə sevməyim Kürəklər şəhəri, odlar yurdusan Azəri elimin yuralovusan Qədim şəhərlərin gözüsən Bakı Gözəllik rəmzinin özüsən Bakı Göz açmışam mən bu şəhərdə Boyatmışam mən bu şəhərdə Canım qanım Bakımı necə sevməyim Göz açmışam mən bu şəhərdə Boyatmışam mən bu şəhərdə Canım qanımdır o mənim Bakımı necə sevməyim Boyatmışam mən bu şəhərdə Canım qanımdır o mənim Bakımı necə sevməyim Göz açmışam mən bu şəhərdə Boyatmışam mən bu şəhərdə Canım qanımdır o mənim Bakımı necə sevməyim Bakımı necə sevməyim Bakımı necə sevməyim Bravo! Bravo! Təşəkkür edirik. Çox gözəl ifa, çox gözəl mahnı.
yeni nefes vermişsiniz. Yeni aranjmanda. Yeni aranjmanda. Neçə saat davam edəcək konsertiniz? 2 saata yaxın. 2 saata yaxın. Disk buraxılacaqmı sonra inşallah? Biz hətta fikirləşirik ki, elə həmin konsert günü də bizim bu konsertdə ifa elədiyimiz mahnılardan ibarət bir albom satışda olsun, yəni Muğam mərkəzində. Uğurlar arzuluyuq sənə konsertlərdə, sizə, hər birinizə. Düşünürəm ki, çox yaxşı olacaq, çox uğurlu olacaq. İnşallah. Və mən bilet istəmirəm, çünki mən düşünürəm ki, bir sənətçinin konsertinə gedirsənsə, mütləq onun biletini pulla almaq lazımdır. Bəli. Bravo. Çoxsan, çünki... Bu bizim yaralı yerimizdə, əlbəttə ki, bizdən olsa, biz istəyərdik ki, hamını, bütün tanışlarımızı dəvət eləyək, hamını yığaq ora. Amma ki, yəni bizim əlimizdə olmayan şeylər də var, gərək bizim yaxınlarımız da bizə dəstək olsunlar. Bu ərəfədə bizə dəstək olmalıdırlar, biz onlara yox. Əslində bu sizə dəstəkdir. Mən özüm də teatrda aktris olduğuma görə bilirəm ki, nə qədər gözəldir. Çox gözəl dəvət edirik, dəvət elədiyimiz insanlar da var. Amma nə yaxşı olardı ki, tamaşaya gələndə çox baha deyil ki, 5 manat, 3 manat, yəni ki, əslində qiymət olaraq önəmli deyil. Amma mən bilirəm ki, bu mənim üçün verilən bir dəyərdir. Ona görə tamaşaçılarımız konsertə getmək istəyirsə, unudulmayanlar konsertə getmək istəyirsə, ayın 14-15 noyabrda Muğam mərkəzində, yəni ekskursiya bizə verdiniz. Demək olar ki. Hə, demək olar ki. Demək olar ki, yox, deyin ki, belədir. Bugün nisnə sağollaşmalıyıq, amma yenidən görüşmək ümidi ilə. Və sonunda gözəl bir ifa ilə. Buyurun. Səvə-səvə. İndi oxuyacağımız mahnı biraz uzundur. Uzundur. Yəni bu ərəfədə siz rahat işlərinizi görə bilərsiniz. Mən burada əyləşəm rahat. Yox, yox, evə gedirəm. Mən burada gözləyirəm. Okey. Papuri ifa eləyəcəyik sizlər üçün. Qarışıq. Ha? Belə çox rahatdır. Quando sei mare d'olore, quando sei che manda amore, quando sei mare su bella, quando sei ma vanda d'ore, quando sei mare d'olore, quando sei che manda amore, quando sei mare su bella, quando sei ma vanda d'ore. Baila, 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 esta rumba la guitarra, que yo sempre cantare, per loro sempre cantare, per loro sempre cantare. Esta rumba la guitarra que yo siempre cantaré, per loro siempre cantaré, per loro siempre cantaré. Esta rumba la guitarra que yo siempre cantaré. Penso que sueño para si don no volverá más. Y me pintaba las manos la cara rasu. Y me improvisa la ventana, pira madero. Invece io volare nel cielo infinito, volare, oh, oh, cantare, oh, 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 è blu, dipinto di blu, felice di stare lassù, di volando, volando, benissimo, canta mago, mago, che so, in te cade, te muta, se le godo, posseremi. Santa palla solo para mí. Volare, oh, oh, cantare, oh, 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 è blu, dipinto di blu, felice di stare lassù. Volare, oh, oh, cantare, oh, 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 è blu, dipinto di blu, felice di stare lassù. Məclis düzəlir tez gəlin dostlar, dolsun qədəhlər mey süzün dostlar. Bu gözəl toy gecəsi məclisin şən əlməsin, bu gözəl toy gecəsi məclisin şən əlməsin. Ucalsın, ucalsın nəğməsi, çalqarı kəmarı qızışdırın, aranı qoy aynasın qonaqlar. Qoy qalsın havaya bəyi çəkin, araya nəğmədisin qonaqlar. Çalqarı kəmarı qızışdırın, aranı qoy aynasın qonaqlar. Qoy qalsın havaya bəyi çəkin, araya nəğmədisin qonaqlar. Nəğmədisin qonaqlar.
geldi. Məclisimiz tamam düzəldi. Düzəldi. Qonaqlar hamısı geldi. Məclisimiz tamam düzəldi. Düzəldi. Yuxarı başa tez keçin oturub yeyin için. Yuxarı başa tez keçin oturub yeyin için. Tez düzün qədəhləri tez düzün. Çay süzün ay qədəhlərə çay süzün. Tez düzün qədəhləri tez düzün. Çay süzün ay qədəhlərə çay süzün. Hey! Almanı attım xarala qaldı sarala sarala. Almanı attım xarala qaldı sarala sarala. Dağlarda döndüm marala atirmə köynək. Ay sarı çəpkən atirmə köynək sarı çəpkən. Gəlin haralısan yüzü göyçək sözü göyçək. Haram aralısan yarın bağında üzüm məskəni bağında bında. Həzin səs gəlir sağ ol gəl var o gəl. Gecə mehman ol gəl, sağ ol gəl, var ol gəl, bir gecə mehman ol gəl. Tengo la camisa negra, hoy mi amor está de luto. Hoy tengo la marmona pena y es por culpa de Don Brujo. Yo sé que tío no me quieres y es de los que más quieres. Que tengo la camisa negra y una pena que me duele. Que solo me quiere y fue por rato lento esta mentira. Que maldita mala suerte la mía. Que aquel día te encontré por beber del veneno manejo de todos. Yo quedé moribundo y lleno de dolor. Respiré de ese humo amargo de todos. Y desde que tú y te fuiste solo tengo. Tengo la camisa. Cama, cama, baby, te digo con disimulo que tengo la camisa negra de paga, tengo el difunto. Por te caso no con usted marrero, una capulera camisera alzada, vasis compañero petuleto, con menú a café te voy a guardar. Tú la fal americano, americano. Americano, sento meglio tuo papà. Tu la vivera la moda, ma se bevi whisky and soda, porti siena disturbar. Tu balla rock and roll, tu gioca baseball, ma il sordo becca me. Mi delida, porti siena di mamma. Tu la fa l'americano, americano, americano. Ma se la dita lì. Senta me, non c'è sta niente da fa, ok, napoletano. Tu la fa l'American, tu la fa l'American. Whisky and soda, rock and roll. Whisky and soda, rock and roll. Whisky and soda, rock and roll. Bir dünyamında kalacağım ben. Çok güzel fikirdi kal sana kurban. Bir dünyamında kalacağım ben. Çok güzel fikirdi kal sana kurban. Ne zaman istesen aziz canımı. Kumral gözlerinle al sana kurban. Ne zaman istesen aziz canımı. Kumral gözlerinle al sana kurban. Senmiş figin yanında kal giden sana kurban. İstersen bul canımı al giden sana kurban. Senmiş figin yanında kal giden sana kurban. İstersen bu canımı giren sana kurban. Mira cómo baila, mira cadera grasa, me carmea.
boy, chiribi, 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 chiribi. Ese amor llega así, de esa manera. No tiene la culpa. Caballo de la sabana, porque lleva despreciado por eso. No tome donde penar. Ese amor llega así, de esa manera. No tiene la culpa. Pasado, ven, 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 ven. Bamboleo, bamboleo, porque vivía yo la fe de día así. Bamboleo, bamboleo, porque vivía yo la fe de día así.